Salam məni izləyən və izləməyən hər kəsə. Hazırladığım nar şərabı sizinlə paylaşırım. Və bu torpaqda əkilən, bar verən hər meyvəni insan təmsilinə bənzədirəm. İlk əvvəl narlar dərilir, yığılır. Gözəl-gözəl yuyulub qurudulur. Sonra isə onlar bu formada doğranır, taxta qaşıqla çırpılır. Hər bir dənəsi, təmiz olan dənələr qaba tökülür. Əlinizdən ehtiyatlı olun, hər kəs bunu edə bilər. Düzdür, videoda görüldüyü qədər heç bir iş asan deyil. Amma siz onu daha da asanlaşdıra bilərsiniz. İş görüldükdə gedir, görülmədikdə qalır. Mən burada təxminən 30 kilo, 30-35 kilo nardan istifadə etmişəm. Çünki nar qaynadıqda suyunu tamamən buraxır. Nar şərab olmağı üçün, onun yaxşı qalmağı üçün o suyunu demək olar ki 80%-ni buxarlandırıram. Qalanı isə qalır, normal vəziyyətdə soyuducuda saxlanılır. Deyərdim ki, kababların yanında, qızartmaların yanında çox gözəl həvəslə yeyilir, hamı bəyənir. Siz də bunu edib iştahla süfrənizə gözəl qoya bilərsiniz. Mən bayaq dediyim kimi, torpaqda əkilən, bar verən hər meyvəni insan təmsilinə bənzədirəm. Bir şəxsiyyət kimi formalaşmaq əsas amildir. Özünə inam, böyüklərə hörmət və nə olursa olsun ruhən sönməmək. Ruhun daim yanar çıraq kimi ışıldaması insanı həyata bağlayır, yaşamağa stimul verir. Bu və ya başqa cür hər bir şəxs, fərd ayrı-ayrılıqda nə üçün əmək sərf edir, nə isə qazanır, bitirir, pis yaxşı əmək sərf edir. Mənə elə gəlir ki, sərf edilən əməkdə alın təri varsa, o yəqin ki, pis ola bilməz. Gördüyümüz işin nəticəsi bizi xoşbəxt edirsə, deməli faydasız deyil. İnsanlar bir-birinə qarşı dürüst, mərhəmətli, vicdanlı olsalar, yaşamaq daha da asan olar əlbəttə ki. Hər kəs öz qazanında, ocağında nəsə bişirir, amma həyat ocağı belə deyil. Kimini çox gözəl aşpazın əlində, gözəl ocaqda, kimini isə ocağı sönmüş aşpaz əlində ömür boyu bişəcəyini gözlədir. Düşünmürük ki, bəzən bişmək istəyə bağlı olur. Kimi çox kal qalır, kimi də xudbinlik qazanında yanıb kül olur. İnsanların həyatı fərqlidir, iqlim fərqliliyi kimi. Nə çox ekvatorun yandırıcı istisi, nə də qütblərin şaxtası tək olmaq xoş deyil. Çalışıb ortaq səmti tutmaq lazımdır. Yaşadığımız, havasını udduğumuz ölkəmiz çox gözəldir. Bəli, bu gözəl torpaqda nə becərsən yetişər. Amma insan yetişdirmək, insan ərsəyə gətirmək məsuliyyətli, zaman aparan, zəhmətli işdir. Ona sevginizi, hörməti, izzəti, şəfqəti, əxlaq mərhəməti, ağıl, təmiz xilqəti, təqvanı, imanı, inamı qatın, aşılayın. Gələcəyin xilası axı bizim əllərimizdədir.